Büdcəmiz ildən ilə artır, hesabatlar günü gündən gözəlləşir, rəng çıraqları daha cəzbedici olur. Amma real həyatımızda gördüyüm sosial dəyişiklik zəifdir. Əgər işsizliklə bağlı ayda 100 nəfər müraciət edirdisə, indi o rəqəm daha da çoxdur. Sosial yardımla bağlı müraciətlər də çoxalıb, nəinki azalıb. Sosial xidmətlərlə bağlı işi isə qeyri-qənaətbəxş hesab edirəm. Xüsusən də həm Sosial Xidmətlər Agentliyinin, həm də Dövlət Sosial Müdafiə Fondunun büdcə xərcləmələrində səbəbəsizlik və yanlışlıq görürəm. Yanaşmaları yanlışdır, can yandırmaları isə diplomatların soyuqqanlığından da böyükdür. Sosial sahədə çalışan gərək mərhəmətli olsun. Kövrək olsun, qəlbi vətəndaşın qəlbi ilə döyünüb onun qəlbi kimi yansın. Vallahi bunu görmürəm. Əgər hər şey gözəldirsə, hər şey yaxşıdırsa, niyə şikayətlər azalmır, daha da çoxalır? Belə çıxır ki, büdcə vəsaitləri xərcləyən bir sıra icra qurumları vəzifəsinin öhdəsindən gəlmir, vəsaiti doğru yönəltmir, narazılıqların azaldılması üçün konkret addımlar atmır, vəzifə borcunu minnətlə yerinə yetirir, vətəndaşların haqlı müraciətlərinə laqeyd yanaşır və konkret olaraq nələrsə bəlkə də umur. Bunlar yol verilməzdir və bir sıra icra strukturlara konkret olaraq narazılıqlar istisal edib cəmiyyətimizə idxal edir. Bunun isə əzabını biz hamımız çəkirik. Bir neçə konkret narahatlıqlarım var. İş yerlərinin açılması ilə bağlı duzlu istiotlu hesabatlar da açıqlanır. Bəs bağlanan iş yerləri, bağlanan şirkətlər küsüb kənara çəkilən adamlar xeyridir və aldığı məlumatlara söykənim. Demək istəyirəm ki, bağlanan iş yerləri az qala açılan iş yerlərini üstələməyə başlayıb. Bunun cavabı varmı? Büdcə vəsaitlərinin xərclənmə effektivliyinin yoxlanılması ilə bağlı digər mexanizmlər üzərində işlənilməlidir. Çünki hazırki monitoring mexanizmləri icebergin görünən hissəsinə işıq salır. Digər tərəfləri qaranlıq qalır və heç zaman günəş görmür. Bunları ayrıca adiyyatı məmurlarla faktlar üzrə müzakirə etmək istəyirik. Büdcə xərclərinin səmərəlilik faizi zəif olduğuna görə nəzarət və monitoring mexanizmlərinin əsaslı şəkildə təkmilləşdirilməsini təklif edirik. Daha iki məsələ barədir. İlk, Sosial Xidmətlər Agentliyi ilə bağlı mən fikirlərimi açıqlamışdım. Bugün cəmiyyətdə və burada hökumətin hesabatında, digər çıxışlarda demişəm ki, Azərbaycanda hələ də yaşı 70-i, 80-i keçən şəhid ailələri var. Onlar dünyasını bir aya, bir günə, sabaha, bəlkə də bugün günortadan sonra dəyişə bilər. Hələ onlar evlə təmin olunmayıb. Bunlar niyə önə salınmır və bununla bağlı mənim qaldırdığım onlar da dəfə məsələlərə niyə bir dəfədə nə rəsmi cavab verilib, nə də ki, mənə aidiyyat üzrə nəsə deyilib. Mən bunu doğru saymıram. İkinci, ünvanlı dövlət sosial yardımı haqqında bəlkə də 30-40 dəfə danışmışam. Demişəm, ünvanlı dövlət sosial yardımının 7.1 maddəsi ehtiyacı olan insanların yardım almasını əngəlləyir. Nazirlər Kabinetinin 37 saylı 2016-cı il qərarı da ünvanlı sosial yardıma ehtiyacı olan insanların yardım almasını birbaşa əngəlləyir, onların qabağına qaya qoyur. Bax, bununla da bağlı heç bir cavab ala bilmirəm. Amma biz gözümüz önündə görürük ki, ehtiyacı olan insan bunu ala bilmir. Bunu kəndin icra nümayəndəsindən, icra başçısından, bələdiyyə sədrindən də soruşsan, əlləri ilə, barmaqları ilə göstərərlər ki, 1, 2, 3, 5, 10 nəfər kömək olunmasa acından ölər. Məhz onlara niyə yardım verilmir? Ola bilsin ki, sənədləri düz deyil, ola bilsin ki, nələrsə adlarında var və s. Amma biz reallıqda niyə yanaşmırıq? Niyə biz ölkəmizə belə baxırıq ki, hər şeyi kağıt üzərində həll etməliyik? Əgər kağıt üzərində yazılanla hər bir şeyi həll etsək, onda elə bax, buna söykəyən insanların özünün min dənə səhvini tapıb üzlərinə deyərəm. Ona görə də mən xahiş edirəm ki, bu qaldırdığım məsələlərlə bağlı konkret olaraq rəsmi açıqlama verilməsə də mənim özümə bununla bağlı ayrıca məlumatlar verilsin. Təşəkkür edirəm, xanım sədir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.